Saat 11.07'də Langdonun maşını Tiber boyunca sahil yanıb Tadi Nona ilə şütüyürdü. Qaranlıq olsa da, Amerikalı bu yarışın son məqsədini artıq görürdü. Qabaqda və bir qədər sağda çox iri, dağa oxşayan tikili görünürdü. Castel San Angelo, müqəddəs mələk qəsri. Gözənilmədən heç bir işarəsiz filansız onun qarşısında mələklər körpüsünə burulan döngə peydə oldu. Langdon tormuzu sıxdı və maşını kəskin şəkildə sağa atdı. O döngəyə burula bildi, lakin körpü bağlıymış. Maşın sürüşüb 10 futa qədər tormuz yolu keçdi və körpünü bağlayan beton piltələrdən biri ilə toqquşaraq dayandı. Maşın elə kəskin dayandı ki, Langdon sinəsi ilə sükan açırpıldı. O mələklər körpüsünün qorunması məqsədi ilə tamamilə piyadaların ixtiyarına verildiyini büsbütün yaddan çıxarmışdı. Zərbədən özünə gələn Langdon başqa yol seçmədiyinin peşmançılığını çəkə-çəkə əzilmiş maşından axsaya-axsaya uzaqlaşdı. O bərk donmuşdu və fəvvarədən bura qədər bütün yol ərzində titriyirdi. Professor pencəyini yaş köynəyinin üstünə atanda Harris kampaniyasına iki qat firma astarına görə təşəkkür etdi. Qaleyin diaqrammasından olan vərəq quru qalmalıdır. Düz onun qarşısında körpüdən sonra göyün yarısını bağlayan daş qala ucalır. Ağrıdan əziyyət çəkərək və bütün bədənində olmazın yorğunluğunu hiss edərək Langdon qeyri-rəvan qıc olmuş yorğana keçdi. Körpünün hər iki tərəfi ilə sanki keşikçilər imiş. Belinin işi olan mələklər dururdu. Langdona belə gəlirdi ki, göylərin elçiləri ona yol göstərir. Mələklər Romadan keçən yolu göstərir. Langdon qəsrə yaxınlaşdıqca bura get-gedə daha çox alınmaz qalaya oxşuyurdu. Bu tikili yaxın məsafədə müqəddəs Piotr məbədindən də möhtəşəm görünürdü. Son gücünü toplayaraq bəlap zirvəsində əlində qılınc olan nəhəng mələyin durduğu çox böyük qaladan gözlərini çəkməyərək Langdon istehkam istiqamətinə yürüş etdi. Qəsrdə elə bir heç kim yox idi. Langdon bilirdi ki, Vatikan bir çox əsrlər ərzində bu tikili müqəddəslərin uyduqları yer, qala və şəhərə hücumlar vaxtı papalar üçün sığınacaq, eləcə də kilsənin düşmənləri üçün məhbəs kimi istifadə edib. Özünün uzun tarixi ərzində qəsr, görünür başqa sakinlər də tanıyırdı. Məsələn, İlluminatları və alim bunun arxasında nə isə bir sirli məna görürdü. Qəsr Vatikanın mülkiyyəti olsa da, kilsə onu yalnız vaxtaşırı istifadə edirdi. Benin isə uzun illər buranın bərpası ilə məşğul olurdu. Şayələrə inansaq, burada bir çox məxfi yollar və gizli otaqlar var. Onun divarları və yeraltı hissəsi ilə sirli dəhliz və tunellərlə dəlmə deşikdir. Langdon şübhə etmirdi ki, damdakı mələk və qalanı əhatə edən park da Benin duhasının əsəridir. Amerikalı qaçaraq qəsrin dəhşətli şəkildə iri iki ayaqlı qapısına yaxınlaşdı və bütün bədəni ilə onu itələdi. Qapı əslində bu təəccüblü də deyildi ki, heç tərpənmədi də. Gözlərinin səviyyəsində Langdon iki iri qapı çəkici gördü. Lakin o, bunun faydası olduğunu başa düşərək döyəcləməkdən vaz keçdi. Alim qapıdan çəkildi və uzun tarixi ərzində qismətinə berberlərin, mavrların və digər bütpərəslərin hücumlarına tab gətirmək düşən bayır divarını büsbütün gözdən keçib. Burada mütləq başqa giriş olmalıdır. O qərara gəldi və divar boyunca götürüldü. O tini burularaq mələklər silahı küçəsinə çıxdı. Burada divar üzü qərbə uzanırdı. Sahil yanı küçədə divarın qarşısında elə də böyük olmayan dayanacaq var idi. O tezliklə başqa girişi gördü. Lakin bu girişdən də istifadə etmək qeyri-mümkün idi. Çünki ona aparan açılıb bağlanan körpü şaquli vəziyyətdə saxlanmışdı. Langdon gözlərini yenidən qalaya qaldırdı. Siz təsadüfən ora kiminsə girdiyini görməmsiniz ki? Langdon başı ilə açılıb bağlanan körpüyə tərəf işarə etdi. Ümumiyyətlə görmüşəm, nəsə bir qara mikroavtobus bütün bu axşamı ora-bura vurnuxurdu. Langdona belə gəldi ki, o qarın boşluğundan güclü zərbə aldı. Oğlanın bəxti gətirib, Avstraliyalı barmağı ilə gülləni göstərdi. Vatikanın pis göründüyü gömbulu aşkar məyus edirdi. Mərc qoşuram ki, oradan hər şey əla görünür. Mən müqəddəs Piotra keçə bilmədim və indi verilişi burdan aparmaq məcburiyyətindəyim. Langdon qulaq asmırdı. Onun beyni dərəcəsinə xilas yolu arayırdı. Nəysə bir sözünüz? Jurnalist davam etdi. Sonuncu saatin Samira Əlisə haqqında məlumata münasibətiniz necədir? Nəyə münasibətin bağışlayın? Langdon soruşdu. Yəni siz eşitməmisiniz? İsveçlər qvardiyasının kapitanına hansısa bir tip zəng vurub və deyib ki, birinci dərəcəli informasiyası var. İndi həmin oğlan bura uçur. Əgər o təhlükəni sovuşdursa, əminəm ki, bizim reytingimiz göylərə qədər qalxacaq. Langdon heç nə başa düşmürdü. Hansısa mərhəmətli Samira. Bəlkə bu adam antimaddənin harda gizlədildiyini bilir. Əgər belədirsə, onda o həmin yeri niyə sadəcə olaraq İsveçli qvardiyaçılara deməyib? Şəxsən özünə üçün gəlir.
Burada aşkar ki, nəysə düzgün deyil. Lakin Langdonun bu haqda düşüncələrə dalmağa vaxtı yox idi. Ey, Amerikalının sifətinə diqqətlə baxan Avstraliyalı dedi. Siz təsadüfən mənim qutuda gördüyüm həmin olan deyilsiniz ki? Müqəddəs Pyotr meydanında kardinalı xilas etməyə çalışan axı siz idiniz, elə deyil? Langdon cavab vermədi. Onun gözlərinə furqonun damında quraşdırılmış nə isə çox ağıllı görkəmi olan avadanlıq dəydi. Bu teleskopik dayaqda bərkidilmiş televiziya çanağı idi. Langdon nəzərini qəsrə keçirdi. Bayır divarının hündürlüyü ona belə gəldi ki, 50 futdan çox deyil. Qalanın öz divarları bundan xeyli hündür idi. Dərin eşalonlaşdırılmış müdafiə. Langdon fikirləşdi, burdan lap yuxarıya çatmaq qeyri-mümkündür. Ancaq bayır divarını adlamaq mümkün olsaydı, Langdon üzünü jurnalistlərə çevirdi və anteni göstərərək soruşdu. Bu boynuzu nə qədər hündürlüyə çıxarmaq olar? Peyk antenası Avstraliyalı çaşbaş qalaraq soruşdu. Yəqin ki, harda son 5 metr. Bəs bu sizi niyə maraqlandırır? Mühərriki işə salın və maşını yaxınlaşdırın. Mənə sizin köməyiniz lazımdır. Siz nə haqda danışırsınız axı? Langdon niyyətini jurnalistlərə başa saldı. Siz dəli olmuşsunuz? Hirsindən gözləri dəyirlənən Avstraliyalı soruşdu. Teleskopik dayağın qiyməti 200 min dollardır və bu sizin üçün nərdivan deyil. Personal reytinginizin göylərə pərvazlanmasını istəyirsiniz? Mənim sərəncamımda sizin bütün dünyaya tanıdacaq informasiya var. Qiyməti 200 dənə olan informasiya. Göstərdiyi xidməti müqabilində nə ala biləcəyindən professor onu agah etdi. Artıq 90 saniyədən sonra Langdon hansısa bir mildən möhkəm yapışaraq küləkdən yırğalanan antenin diskinin üstündə dayanmışdı. Yerdən onu 50 fut ayırırdı. Əlini uzadaraq o divarın qırağından yapışdı və müəyyən çətinliklə də olsa sürüşüb daha dayanıqlı dayağın üzərinə keçdi. İndi isə döşüyün gəlsin, Avstraliyalı aşağıdan qışqırdı. Beləliklə, o hardadır? Langdon özünü çox günahkar hiss edirdi, ancaq söz danışıqdan keçər. Üstəlik də Assassin istənilən halda özü bu haqda mətbuata hər şeyi danışacaq. Piazza Navana, alim qışqırdı. Fəvvarədə, yaşıl kontinentin sakini anteni indirdi və şöhrət dalınca yürüşə cumdu. Şəhərdən çox hündürdəki daş palatada isə Assassin ayaqlarından yaş çəkmələri çıxardı və yaralı barmağını sarıdı. Barmağı ağrıyırdı. Lakin bu elə belə ağrı deyildi ki, çoxdan gözlədiyi ləzzətə mani olsun. O üzünü öz şikarına çevirdi. Qız otağın küncündə qoyulmuş divanın üstündə kürəyi üstü uzanmışdı. Onun əlləri arxasında bağlanmışdı. Ağzına isə əski tıxanmışdı. Vitoriyanın şuru üzündə idi. Assassin ona tərəf gedirdi. Qız onun çox xoşuna gəlirdi. O qızın gözlərində dəhşət yox, nifrət gördü. Nə etmək? Dəhşət biraz sonra gələcək.